Salam millet, bugün size karantinde okuduğum kitapları barədə danışacağım. Birinci danışacağım kitap Susan Wise Bayer'in Dünya Tarixi kitabıdır. Bu kitaplar 4 seriyadan ibarətdir, 4 cilddədir. Mən hələ ki birinci cildini oxuyub bitirmişəm, ilk çağ. Hamıya məsləhət görərdim, çünki düşünürəm ki hamı tarixi bilməlidir və bu çox rahat yazılmış bir kitabdır. Axıcıdır, hekayə tipli yazılıb və maraqsız tarix və o ağır xronoloji ardıcılığın heç birini hiss etmirsiniz burada. Ümumiyyətlə, çox uzun müddətdə özümdə tarixlə bağlı boşluq hiss edirdim. Ona görə də qərarı aldım ki, tarixlə bağlı kitablar oxumağa başlayım. Və məncə düzgün seçim etmişəm, çünki bu kitablar mənim tarixə olan marağımı daha da artırdı. Düşünürəm ki, digər cildlərini də oxuyacağım. Hamınıza da məsləhət görürəm, çünki tarix elə bir məfhumdur ki, onu hamı bilməlidir. Bu bizim həm keçmişimiz, həm indimiz, həm də gələcəyimizdir. Elə şeylər var ki, onu mütləq bilmək lazımdır. Hansı xalqlar, nə zaman, hardan, haraya köçüblər, biz hardan gəlmişik, iki insan necə yaranıb. Hazır ki, psixologiyamızın təməli məncə tarixə bağlıdır. Ona görə də oxuyun, bu kitabı sizə məsləhət görürəm və çox xoşunuza gələcəyinə də əminəm. İkinci danışacağım kitab Dr. Sərkan Qara İsmailoğlunun Beyin Dararkən Bağırsaqda Buldum kitabıdır. Dr. Sərkanı mən birinci dəfə YouTube videolarından tanımışam. Aşağıya da kanalına əlavə edəcəm, istəsə siz də videolarına baxa bilərsiniz. Bu kitabı mən bəyəndim, amma oxumasam da olardı, çünki bu kitabda mənim üçün yeni heç bir məlumat yox idi. Amma aranızda öz bədənini və bədənində gedən həzm proseslərini daha yaxından tanımaq istəyən biriləri varsa, bu kitabı mütləq ona məsləhət bilirəm. Çünki çox axıcıdır, maraqlı yazılıb və heç çətinlik çəkmirsiniz kitabı oxuyanda və sizə yeni bir baxış bucağı əlavə edəcək. Yedikləriniz, yediklərinizin sizə etdiyi təsirlər. Buna da əlavə kitab şəkillidir. Ən sevdiyim şeylərdən biridir kitabın şəkilli olmağı. Kitabı ciddi statusundan çıxardır və sizin üçün daha maraqlı edir. Yenə olsa, əslində yenə oxuyardım, çünki çox tez bir zamanda bitirdiyim kitablardan biriydi. Sizə də məsləhət görürəm, alıb oxuya bilərsiniz. Belə, növbəti danışacağım kitablar Stefan Zweig'a aiddir. Hər onun adını bir cür deyir, kimsə Zweig deyir, kimsə Schweig. Amma mən alman dilindən orijinalı olan Stefan Zweig kimi oxumaq istəyirəm. Olan üstü bir gecə kitabının mövzusu çox seçkin bir həyatı olan burjuadan bəhs edir. Hansı ki, həyatı o qədər sakit, qaydasında və səliqəli davam edir ki, artıq bundan sıxılmağa və hiss etməməyə öz həyatına qarşı soyuqlaşmağa başlayır. Və bir gün həyatında belə bir hadisə baş verir ki, onu yenidən hiss etməyə məcbur edir. Oxumaq olar bu kitabı. Mən Stefan Zweig'ın əksər yazılarını bəyənirəm. Özü biografiya yazarıdır və iki dünya müharibəsi görmüş biri olaraq bütün kitablarında dünya müharibəsinin ağırlığını əks etdirir. Növbəti danışacağım kitab Şahmatdır, hansı ki hamıya göz yumulu məsləhət görə bilərəm. Və çox az kitab var ki, mən onu ikinci dəfə oxumaq istəyim. Yəqin ki, Stefan Zweig'ın bu Şahmat əsərini, almanca orijinalını alıb yenidən oxuyacağım. Kitab 1942-ci ildə yazılıb və kitabı oxuyarkən də görürük ki, 2-ci Dünya müharibəsinin yıxıcılığından bəhs edilir. Əsas mövzu bir gəmidə iki şahmat ustasının düellosundan söhbət gedir. Hamıya çox şiddətlə məsləhət görürəm bu kitabı oxumağı və çox da əminəm ki, bəyənəcəksiniz. Əlimdə tutduğum bu kitab təxminən 2500 il bundan əvvəl yazılıb. Konfüçius insanlığın böyük dəyişimlər keçirdiyi Çində yaşayıb, yaradıb. Onun yaşadığı dönəm təxminən təsadüf edir quldarlıq dövründən feodalizmə keçid ərəfəsinə. Təbii ki, hər zaman olduğu kimi yeni bir mərhələyə, yeni bir çağa keçəndə insanlarda yeni fikirlər, yeni ideyalar yaranır. Konfüçius da öz bu qurtarıcı fikirlərini bir kitab halında bir araya gətirib. Mən bəyəndim. Orada burada Konfüçiusə aid sözləri oxumaqdansa birbaşa bu kitabı alıb, oxuyub, bizə lazım olan maraqlı fikirlərini qeyd etmək olar və istifadə etmək olar. Mənə maraqlı gələn şeylərdən biri də o oldu ki, necə olur ki, 2500 il bundan əvvəl yazılan fikirlər hələ də öz aktuallığını qoruyur. Bu kitabda bir hissə mənim çox xoşuma gəlmişdi. Deyir ki, özünə uyğun olmayan insanlarla dostluq qurma. Məncə bu cümlə mənim həyatımın cümləsidir. Çünki mən nə zaman ön yargılarımı bir qırağa qoyub, özümə uyğun olmayan insanlarla münasibət qurmuşamsa,
Həmin münasibətdə uduzan tərəf mən olmuşam. Düzdür, yargı heç də xoş bir şey deyil, amma düşünürəm ki, insan özünə həyat tərzi, dünya görüşü və məqsəd baxımından uyğun olmayan insanlarla münasibət qurmamalıdır. Ən azından dostluq etməməlidir, sizə də bunu məsləhət bilirəm. Düzdür, bəzi şeyləri kitablardan yox, həyatdan öyrənmək lazımdır. Bir başqa bilgəlik kitabı, Lao Tzu-nun Yol və Ərdəmin kitabı. Kitabı birinci dəfə əlimə götürəndə məndə biraz ürək ağrısı yaratmışdı. Düşünürdüm ki, bu bizə hər addımda nə etməli olduğumuzu deyən həmin məsləhət tipli kitablardandır. Amma qətiyyən əlaqəsi yoxdur. Kitabın əsas mövzusu insanla təbiətin uyum içərisində necə yaşayacağından danışır. Kitabda bir çağırış, bir bildiriş var. Bizlərə bildirir ki, təbiətə qarşı deyil də təbiətlə uyum içərisində yaşasaq, daha xoşbəxt və sağlam olarıq. Təbiətin o limitsiz gücünü öz həyatımızı daha yaxşı, daha rahat etmək üçün istifadə edə bilərik, amma bir şərtlə ki, ona zərər verməyək. Kitab bölümlərdən ibarətdir. Hər bölümdə fərqli bir mövzuya toxunulub. Demək olar ki, həyatımızın içindən olan hər mövzuya toxunulub. Belə, karantində oxuduğum kitablar bunlar oldu. Bir daha demək istəyirəm, məsələ qətiyyən kəmiyyət yox, keyfiyyətdir. Sizin oxuduğunuz kitablardan nələr öyrəndiniz və hansı nəticələrə gəldiyinizdir. Çalışın hər zaman çox yox, keyfiyyətli kitablar oxuyasınız. Belə, özünüzə yaxşı baxın və sağlam qalın.